2 həftədir Demirlər Şehirlərin Kənar Klubunun heyətindəyəm. Biraz komandaya gec qoşuldum, amma çalışıram ki, komanda yoldaşlarıma səviyyəsinə gəlib çatım. Ona görə əlavə məşqlər də edirik. Hər şey normaldır, məşqlərimiz davam edir, çempionata hazırlıqdır. Demirlər çempionata da az bir vaxt qalır. Birinci oyunumuz azalandı, əsas oyun hazırlıqdır. Hər şey yolundadır, məşqlər yenə davam edir, yoldaşlar oyunları oynayırıq. Komanda demək olar ki, artıq öz oyununda düzəltməyə çalışır. Artıq demək olar ki, 2 yoldaşlıq oyununda iştirak eləmişəm. Yəni, bir az az müddət olsa, yəni hazırlıqlara qədər demək olar ki, ikinci hissələr oynamışam. Əsas odur ki, fərqlənə bilmişəm, hücumçu kimi yəni, öz işimi görəmişəm, qol vurmuşam. Amma yəni, bu yoldaşlıq görüşlərdir, əsas odur ki, çempionatda fərqlənə bilim. Komanda, yəni komandaya gəldikcə demək olar ki, hər oyundan oyuna demək olar ki, komanda oyunda yaxşılıq hiss olunur, oynayırsa. Çünki heyətdə də yeni oyuncular olduğundan biraz oyun tərəfində problemlər ola bilər. O da ki, oyunu oynadıqsa, məşq edirsə, hamı bir-birinə uyğunlaşır. Bu da yəni komandanın xeyrinə olan bir şeydir. Yəni yoldaş bir oyunumuz qalıb, yəni bu oyunda da yaxşı, özümüz yaxşı tərəfdən göstərməliyik. Artıq bu demək son oyundur. Yəni bundan sonra artıq çempionat oyunu başlayır. Bu oyunda yaxşı şəkildə yəni oynayıb da bundan sonra artıq məşqlərimizlə demirlər ki, çempionatın birinci oyunu hazırlaşacaq. Yəni Rəşadın əvvəldən bir yerdə oynamamız bizim üçün üstünlükdür. Yəni çünki bir-birimizə ola bilər ki, yəni yaxşı başa düşürük. Bir neçə bir yerdə oynamışıq Qarabağın heyətində, yəni də milli komandada. Yəni Rəşad təkcə deməzdim, deyirlər ki, Rahidlə də, Elnurla da əvvəllər də bir yerdə milli komanda heyətində oynamışıq. Yəni yerli oyuncularla bir yerdə oynadığım üçün ola bilər ki, onlarla aramızda yaxşı anlaşmalar olsun. Yəni o bir oyuncularla da ki, yəni getdikcə yəni məşqlərdə, oyunlarda, yəni onlarla da ki, hər şey bir-birimizi tanıdıqdan sonra hər şey yoluna düşəcək, daha da yaxşı yəni oyun göstərməyə çalışacağıq. Nə qədər yəni bir-birimizə tez uyğunlaşsaq, bu ancaq bizim xeyrimiz ola bilər. Bu il yəni komanda rəhbərliyinin də yəni demək olar bütün heyətində yəni istədiyi çempionluqdur. Yəni bu hiss olunur. İndi yəni hər şeydən yəni hazırlıqdan heyət baxımından görə yəni istəyirlər yəni komanda rəhbəri istəyir ki, artıq çempion sona görə lazım heyət qurmağa çalışır. Yəni bu inanıram ki, yəni Lənkəran klubu öz sözünü deməyə bacaracaq. Ola və bir son zamanda biraz yəni müəyyən necə deyim klubda şeylər olur, yəni nəticələr olmadığından problemlər olur. Amma bu il azarkeşlərə inanıram ki, yeni stadionu doldura bilərik. Yəni azarkeşlərlə o yəni komanda belə bir yəni barışa bilər. Yəni bir növ görsən biraz soyuyublar. İnanıram ki, yəni bu il ancaq klubun yəni xeyrinə ola bilər. Bu kluba gəldiyim üçün demirəm, deyərdim ki, Azərbaycan həqiqətən bir nömrə azarkeş, yəni Lənkəran klubu azarkeşləridir. Yəni ən çox yəni stadiona gələn, yəni çılğın necə deyim azarkeş Lənkərandadır. Bu il yəni bu azarkeşin qabağında həqiqətən biz yəni nə var gücümüz varsa qoymalıyıq. Yəni nə yaxşı nəsə qazanmalıyıq. Yəni orada həqiqətən o stadionda oynamaqda adama əlavə necə bir güc verir. Yəni baş məşqçiyə gəldikdə həqiqətən yəni bildiyim tanınmış məşqçidir. Yəni əvvəllər də adam eşitdiyim bir məşqçidir. Yəni klubə gələndən sonra da yaxından tanış olduq. Yəni məşqçi kimi işini bilən adamdır. Yəni insanı xasiyyətlərinə görə də həqiqətən çox gözəl bir insandır. Demək olar ki, futbolçu ilə yəni birinci gündən dil tapan bir məşqçidir. Yəni hər şey normaldır. Yəni məşqçi də istəyir bu, yəni görürsən ki, nəticə istəyir komandadan. Yəni onun üçün çox çalışır. İnanıram ki, yəni o səhətlə bu il biz bu nəticəyə imza ata bilərik.